Sumqayıtın Hacı Zeynalabdin qəsəbəsində isə hərbi sursat aşkar edilib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu cəlb edilib. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra oradan bir ədəd 35 mm-lik yandırıcı zirehdələn zenit mərmisi tapılıb. Sursat zərərsizləşdirilməsi üçün ərazidən kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə başqa hər hansı təhlükəli əşya aşkarlanmayıb.